Salam dostlar, mən Səməd Ağayev və siz Kinobazı izləyirsiniz. Bu gün mən sizə Tyson filmi haqqında danışacağam. Filmə keçmədən öncə kiçik bir qeyd etmək istəyirəm. Bu qeydi həm vlogumun daimi izləyiciləri üçün, həm də film sektorunda çalışan insanlar üçün edirəm. Təəssüf ki, bəzən filmlər haqqında səsləndirdiyim mənfi fikirlər film istehsalçıları tərəfindən onların şəxsinə yönəlik mənfi fikir kimi dəyərləndirilir və bu da aramızda anlaşılmazlığın yaranmasına səbəb olur. Bu cür fikirdə olanlara səslənərək demək istəyirəm ki, bu yanlış təfəkkür tərzidir. Mən heç bir halda sizin şəxsinizə toxunacaq bir fikirləri irəli sürmərəm. Mənim haqqında danışdığım sadəcə ərsəyə gətirdiyiniz işlə bağlıdır, yəni filmlərlə bağlıdır. Ümidvaram ki, bir də bu mövzuya qaydası olmaram. İndi isə keçək Tyson filminə. İzləyəcəyiniz bu filmdə hadisələr Ramiz adında bir baytarın ətrafında baş verir. Ramiz nikah bağlamağa hazırlaşır. Lakin nikah günü itirdiyi bir xoruza görə o həm qulağını, həm də nişanlısını itirə bilər. İndi isə film haqqında təəssüratlarıma keçirəm. Filmin əvvəli yaxşı başladı. Qəhrəmanların təqdimat tərzi Don Marleone filmindəki kimi idi. Hər iki filmi izləyənlər nə demək istədiyimi yəqin ki, anlayacaq. Filmdə bəlkə də ən maraqlı olan elə qəhrəmanların təqdimatı idi. Məncə Tyson filminin ən axsaq tərəfi bəzi səhnələrinin çox uzun olması idi. Bundan başqa, filmi izləyirsən, amma anlamaq olmur ki, o hansı janra aiddir. Doğrudur, film komediya kimi təqdim olundu. Lakin təəssüf ki, bu filmdə tamaşaçını həqiqətən güldürə biləcək səhnələr az idi. Düşünürəm ki, bu filmə rəng qatan antagonist obrazı ilə Elşən Orucov və Əli Sadiqi idi. Bundan başqa, Kamran Ağabalayevin brutal görünüşü də müsbət mənada öz sözünü deyirdi. Xanım obrazlardan Anfisa Bessonovanı qeyd etmək istərdim. Bu xanımı aktrisa kimi tanımasam da, öz obrazını pis oynamamışdı. Xüsusən də bu obraz Butterfly eynəklərinə görə yadımda qaldı. Və nədənsə o, 99-cu ildə istehsal olunan Tarzan multfilmindəki Jane obrazını xatırladırdı. Eynəyi də əlavə etsək, məncə bənzətmək olar. Baş rolun ifaçısı Elməddin Cəfarov isə məncə ümumiyyətlə filmin atmosferinə uyğun seçilməmişdi. Nədənsə mən bu aktyoru heç cür Tyson filmində qəbul edə bilmədim. Bu filmdə xoşuma gələn 3 şey oldu. 1-ci, Mnogozhenstvo i Mnogozhenstvo sözü, 2-ci, muğam oxunan səhnələr və bir də qəhrəmanlar çay içən zaman çaynikin üzünün daima dəyişdirilməsi. Çox təəssüflə qeyd etmək istəyirəm ki, Tyson filminin ssenaristlərindən və yanında İlham Qasımovun adı olan bir layihənin bu qədər zəif olmasını gözləmirdim. Çünki bu adamlar Azərbaycan tamaşaçısına oğlan evi kimi gözəl bir iş hədiyə etmişdilər. O ki qaldı filmə verəcəyim qiymətə, mən bu filmi maksimum 4 ulduzla qiymətləndirirəm və mənə görə bu filmi izləmək sadəcə vaxt itkisi oldu. Film təqdimatına gələn qonaqlardan da bir ricam var. Xahiş edirəm, kinoteatrda film izləyən vaxt hansısa səhnənin təsirinə düşüb alqışlamayın. Çünki siz alqışlayanda ekranda göstərilənlər pauza rejiminə keçmir. Nəticədə bu alqışlarla siz insanları bir neçə səhnədən yayındırırsınız və ən əsası, siz başqalarına mane olursunuz. Son olaraq film sektorunda çalışan insanlara demək istəyirəm ki, bir-birinizə qarşı səmimi olun. Əgər həmkarlarınızın işini bəyənmirsinizsə və ya onda hansısa qüsurları görürsünüzsə, bunu bir-birinizə deyin. Daha üzdə təbrik edib, arxasıca bir qəpiklik iş deyildi deməyin. Film çəkənlər isə tənqidi həzm etməyə qarşı dözümlü olun. O, nahaq olsa belə. Yetər ki, tənqidlə təhqir səhv salınmasın. Bugünlük bu qədər dostlar. Ümid edirəm ki, Tyson filmini izlədikdən sonra siz də film haqqında öz fikirlərinizi rəylər bölməsində qeyd edəcəksiniz. Əgər videonu bəyəndinizsə, onu like etməyi və dostlarınızla paylaşmağı unutmayın. Kanalıma işlədiyim videolardan ilk növbədə siz xəbərdar olmaq istəyirsinizsə, o zaman YouTube kanalıma abunə olub bildiriş düyməsini də sıxmağı sizə tövsiyə edirəm. Özünüzə yaxşı baxın dostlar. Hələlik.